Ötən sutka ərzində Ukrayna ordusu Baxmut, Avdiyevka, Liman, Marinsk və Şaxtyorsk istiqamətlərində Rusiya qoşunlarının 60-dan çox hücumunu dəf edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Döyüşlərin əsas episentri yenə Baxmutdur. Bildirilir ki, Rusiya qoşunları sutka ərzində şəhəri 28 dəfə atəşə tutmağa cəhd edib və hər dəfə bu hücumlar uğursuz olub. Yeri gəlmişkən, Ukrayna Prezidenti Vladimir Zelenski ənənəvi video müraciətində Baxmutun müdafiəsinə görə bir daha Ukrayna hərbçilərinə təşəkkür edib. Zelenski vurgulayıb ki, qarşıdakı aylarda Ukrayna ordusu ön cəbhədə fəallığı artıra bilər. O, bu barədə İtaliyanın başnaziri Giorgia Meloni ilə müzakirələr apardığını diqqətə çatdırıb. Döyüş meydanındakı vəziyyət ehtiyaclarımız barədə məlumat verdi. Qarşıdakı aylarda ön cəbhədə daha fəal ola bilərik. Biz bütün dünyada addımlarımıza dəstəyin mümkün qədər təsirli olmasını təmin etmək üçün hər şeyi edəcəyik, deyə Zelenski bildirib. Xavər Əliyeva, Fərdə Abbasova, ATV Xəbər.